Tovuzda itkin düşən 13 yaşlı qız tapılıb. Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin Gəncə Regional Qrupun baş inspektoru polis kapitanı Eşkin Qasımovun bildirdiyinə görə, əfsanə Tağiyevanın xaçmazlı olması müəyyən edilib. Tovuz rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri axtarış tədbirləri nəticəsində rayon sakin Əfsanə Tağıyevanın yeri Xaçmaz rayonunda müəyyənləşdirilib. Artıq polis əməkdaşları Tağıyeva ilə əlaqə saxlayıb, səhhətinin normal olduğu, həyatı təhlükəsinin olmadığını dəqiqləşdirib. İlkin məlumata görə Əfsanə Tağıyevə ailə qurmaq üçün öz istəyi ilə Xaçmaz rayonuna gedib. Tezliklə qız ailəsinə təhvil veriləcəyi araşdırmalar davam etdirdir.d deyə Daxili İşlər Nazirliyinin rəsmisi qeyd edib.